Şege çox qulaq asırsan? Əvvəllər qulaq asardım, indi qulaq asmıram. Çünki Şege artıq azmal materialları bırakır. Şege. Ona yansıma var sanki. Mən hamı deyir ki, onun səsi vizə də bir-birini oxşuyur. Bilirsən de, yəni onun natural səsi o deyil. Səhnə səsi de o. Doğrudan. Ha, onun danışıq səsi bu deyil. Yo, belə bilirəm ki, çiğimizdir, tanıyıram. Damarını çox bastalıyırlar. Hə, əfsan olsun, çox bastalıyırlar. Çox qulaqlarıma çatır xəbərlər ki, dalımca danışırlar, torba çıxırlar. Nə danışırlar? Bir sən gözü götürmür də, çox adamın gözü götürmür. Adi sən bir dənə nümunə gətirim. Cəmiyyətdə əfsan olsun, hələ də elələri var. Hə, oca küşürsən, get nəvə saxla. Bu nədir rep deyirsən, buğun saqqalına varıb. Başa düşmürlər ki, mənim 45 yaşım var rep deyirəm, mənim istəsəm 55-ə də rep deyəcəm. Amma şükürlər olsun ki, elələri də var ki, baxırsan ki, onun ərazisində ancaq aşıq mahnılarıdır, muğam mahnılarıdır. O mənə elə dəstəkləyir. Var belə şeylər, xalqıma xahiş edirəm, bizi seyr edənlərə. Ətrafınızda kimsə mənfi rəy danışırsa, öz fikrinizi birinci önəmli bilin.